Balaxanım nənənin evi. Laçının Ağoğlan kəndi, Ağoğlan çayının kənarında, Ağoğlan məbədinin yanında yerləşir. Uşaqlığımdan yay aylarını bu kənddə keçirmişəm. İndi uçuq divarları qalan bu məkan Halay babamın, Balaxanım nənəmin evi idi. Mən 1964-cü avqust ayında bu evdə doğulmuşam. Həyətdə yekə tut, gilas, alma ağaçları vardı. O ağaçların kölgəsində yerə xalça palas salıb, üstünə mütəkkə döşə yatıb dincələr, oynayardıq. O uca gilas ağaçlarına dırmaşmağımız, qollu budaqlı o tut ağaçlarının budaqlarını gücümüz yetdiyincə silkələməyimiz indi də yadımdadır. Babamı az xatırlayıram. Bu evdə əsas xatirələrim Balaxanım nənə ilə bağlı idi. Köçkünlük illərində də ancaq o yerlərdən xatirələr danışardı. 2 il əvvəl Bakıda vəfat etdi. Hərdən Google Map-də hər daşına can qoyub ucaltdığı, mənim də doğulduğum, uşaqlıq xatirələrimi yaşadan evini tapırdım. Uçurulmuş damına, sökülmüş divarlarına baxıb kədərlənirdim. Xalalarım nənəyə göstərmə, pis olar, evini elə görməsin deyirdilər. Balaxanım nənənin evinin bu görüntülərini təzə çəkiblər. Baxdım, pis oldum. Binanın ayna bəndi, taxta piləkəni, pəncərələri, məhəccərləri dağıdılıb. Quru divarlar adamın cızdağını çıxarır. Sağ tərəfdə evə bitişik tövlə idi. Arxadakı salamat qalan balaca tikilidə çörək pişirər, sacda yuxa yayardılar. Heyf ki, bağı yaxşı çəkməyiblər. Ağaclar salamatdı mübarək. Bu görüntüləri nənə sağ olsaydı da yəqin ona göstərməyəcəkdik. İnşallah inanıram ki, bu yay gedib öz gözümlə görəcəm oraları. Əminəm ki, Balaxanım nənənin ağ oğlanın üstündə dolaşan ruhu sevinəcək. Azərbaycan Respublikasının dövlət bayrağı Laçın şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, Qarabağ! Qarabağ!